Azərbaycanda dərnəxarası kərimə dövləti qurmaq istəyən daha bir qrup şəxsin cinayət hüquzu üzrə məhkəmə prosesi keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Novruz Kərimovun sədrliyi ilə keçirilən iclasda saxlanılan şəxslər İlham Şəxəliyev, Faiq Zeynalov, Hüsn Hüseinzadə, Etibar Məmmədzadə, İlkin Bağırov, Vüqar Mədətov, Elvin Cəfərov, Elgün Ağayev, Məhərrəm Əli Musayev Savalan Hüseynli, Ruslan Əliyev, Yusuf Mirzeyev dindiriliblər. Onlardan biri 2006-cı il təvəllüdlü Mirvasidəliyev yetkinlik yaşına çatmadığı üçün əvəzinə atası ifadə verib. Adı çəkilən şəxslərdən bir neçəsi məhkəmə prosesi zamanı hərtaç yaratmağa çalışsalar da bunun qarşısı alınıb. Saxlanılan şəxslərdən ikisinin vəkili məhkəmənin hazırlıq iclasında iştirak etmədikləri üçün proses dekabrın 27-sinə kimi təxirə salınıb. Gedidəki cinayət hüququ araşdırma apararkən dırnaq arası kərimə dövləti qurmaq istəyən adı çəkilən şəxslərin ictimai tərasında tanınan və vəzifəli şəxslərin həyatına suuqəsd planlaşdırdıqları məlum olub. Onlar arasında keçmiş təhsil naziri Məsdanov və Real TV-nin rəhbəri Mirşahin Ağayev də var.